Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Martın 2-də dünyasını dəyişən tanınmış ilahiyyatçı Məşhədi Dadaş Məscidinin axundu Hacı Şahini əvəzləyən şəxsin kimliyi məlum olub. Sfera az xəbər verir ki, bundan sonra Hacı Şahini Hacı Elbrus Kərimov əvəz edəcək. Bugün saat 13:00-da Möminlər Məşhədi Dadaş Məscidində onun imaməti ilə cümə namazı qılacaqlar. Hacı Elbrus Kərimov kimdir? Hacı Şahinin xələfi gənc olsa da, Şiə cəmiyyəsi tərəfindən yaxşı tanınır. Hacı Şahinin əsas yetirmələrindən biri sayılır. Azərbaycan dili ilə yanaşı, ərəb və rus dillərini də bilir. Hazırda Darul Hikmət Elm və Tədris Mərkəzində müəllim və elmi işçidir. Darul Hikmət Elm və Tədris Mərkəzində Rus və Azərbaycan bölməsində ərəb dili, fars dili, şəriət və üsul dərslərini tədris edir.